Aziz Tovuzcular, hürmetli davranımızın konakları, çok hürmetli millet vekilimiz Arzu Nağıyı, sizin her birinizi salamlayarak Novruz Bayramı münasebetiyle tebrik ediyorum. Novruz, Azerbaycan halkının çok kökünden gelen milli bir bayram. Bu bayram daim sevinçle, gururla karşılanır. Aynı zamanda yazının başlangıcı, toprağın uyanışı birçok meselelerle yadda kalır. Ancak bu ilkin olduğumuz, 2024 karşıladığımız bu Novruz ise hiç son 200 yılın en layakatli, en şerefli, en gururlu Novruz'u. Çünkü uzun iller biz Azerbaycan'ımızın bütün arazilerinde bayram tongarları yandırmırdı. Çarşamba geçirmirdi. Bayram inemirdi. Bak bu Novruz'un özelliği ise bizim bütün Azerbaycan'ın her yerinde, hususuyla Şuşa'da, Xankəndində, Füzuli'de, Ağdam, ümumiyyətlə bütün torpaqlarımızda Azerbaycan'ın her nöqtəsində bayram tongarının yanmasıyla nəticələr. Çok gurur vericidir. Bizi buna Müzəffər Ali Başkomandanımız, Azerbaycan Silahlı Qüvvələri, Azerbaycan əsgərləri bunu bizə tövbə etdilər. Mən bundan Müzəffər Ali Başkomandanımıza da bu yolda canlı fəda verilmiş şəhidlərimizə də, əsgərlərimizə də öz minnətdarımı bildirirəm. Allah bu yolda canlı fəda verən şəhidlərimizə rəhmət eləsin. Sağlamlığını itirən gənclərimizə Allah şəfa versin. Bütün her birimiz bir yumruq olarak Müzəffər Ali Başkomandanımızın etrafında birləşərək bak bu 2024. yılın Novruzunu büyük bir qələbiyle, sevinçle karşıladım. Biz eminiz ki bu işğaldan azad olan torpaqlarda her zaman Azerbaycan bayrağı, her zaman Azerbaycan'ın milli ənənəsi olan tongal yanacak. Biz buna eminiz çünkü bizim büyük, kabiliyetli, qətiyyətli rəhbərimiz var. Bir daha her birinizi bu Novruz bayrağı münasibətlə təbrik edin. Aile saadeti, hoşbaxtlı, uzun bərəkət arzuluyorum. Bayramınız mübarək olsun əziz Tovuzcular. İndi çəkərim, gəzək, şənlənək, oxuyaq, oynayaq. Bayramınız mübarək. Get up.